Qubada 26 iyun silahlı qüvvələr günə ərəfəsində vətən müharibəsi qaziləri ilə görüş keçirilib. Qubanın qədim yaşayış məntəqələrindən olan Susay kəndində təşkil edilən tədbirdə ilk olaraq rayon rəhbərliyi və qazilər naməlum türk əsgərinin məzarını ziyarət etdilər. Kəndin ən ucqar zirvəsində davam etdirilən tədbirdə çıxış edən icra başçısı Ziyəddin Əliyev bildirdi ki, ölkə başçısı Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında rəşadətli Azərbaycan ordusunun işğal altında olan torpaqlarımızı azad etmək məqsədi ilə sentyabrın 27-sindən etibarən başladığı zəfər yürüşü qalibiyyətlə başa çatdı. 44 gün davam edən hərbi əməliyyatlar nəticəsində Azərbaycan ordusu mənfur düşməni darmadağın edərək uzun illər işğal altında qalan torpaqlarımızı azad etdi. İlk dəfədir ölkəmiz silahlı qüvvələr gününü qalibiyyət əhval ruhiyyəsində qeyd edir. Bu qələbəni isə xalqımıza Müzəffər Ali Başkomandan və rəşadətli ordumuz yaşatdı. Quba rayonu da istər birinci Qarabağ müharibəsində, istərsə də vətən müharibəsində öz vətənpərvər gəncləri ilə yaxından iştirak etmişdir. Vətən müharibəsində 48 şəhidimiz, 200-ə yaxın qazimiz olmuşdur. Bugünkü tədbirin də məhz belə bir dağlar qoyununda seçilməsi bayram xoş əhval ruhiyyəli olması onunla əlaqədar ki, qazilərimizi bugünkü tədbirə dəvət eləmişik və onlarla bu sevinci bölüşürük. Tədbirdə bildirildi ki, dövlət tərəfindən şəhid ailələri, döyüşlərdə yaralananlar və müharibə iştirakçıları daim diqqətdə saxlanılır, mütəmadi olaraq onlarla görüşlər keçirilir, mövcud problemlərinin həllində köməklik göstərilməsi məqsədi ilə tədbirlər görülür. Öz növbəsində qazilər də göstərilən diqqət və qayğıdan məmnun olduqlarını qeyd etdilər. Vətən müharibəsi zamanı mən də iştirak eləmişəm. Talışkənd su qovşan istiqamətlərində döyüşlərdə olmuşam və piyada ləhinə mina düşərək sağ ayağımı dizdən aşağı itirmişəm. Artıq döyüşlər bitdikdən sonra ayağımın amputasiyası artıq yaxşı ol, ayağım düzəldikdən sonra protezlə təmin olunmuşam. Xocavənd Füzuli Cəbrayil uğrunda gedən döyüşlərdə iştirak etmişəm. Xocavənd uğrunda gedən döyüşdə 2 güllə yarası almışam. Türk qardaşlarımızın bizə göstərdiyi dəstəyə görə Türk məzarını ziyarət etməyi özümüzə borc bildik. Konsert proqramı ilə davam etdirilən tədbirdə vətənpərvərliyə və qələbəyə həsr edilən musiqilər səsləndirilib.